Məmur özbaşınalığıdır, zorakılığıdır. Biz kimə deyək dərdimizi, hara deyək bir Azərbaycan vətəndaşı kimi? Bizim bir taibimiz var, yoxdur. 012-436-7742 sayılı telefona zəng vurun. Nə etməli, necə etməli suallarınızı vəkillərimizə ünvanlayıb cavab istəyin. Vəkil saatı. Vəkil məsləhətinə ehtiyacı olanlar üçün təşkil etdik. İşdən sonra Azadlıq Radiosu. Salam əziz dinləyicilər, efirdə işdən sonra proqramı sizinlə mən Xədicə İsmailovayam. Bugün biz qarla gələn güzəranı müzakirə edəcəyik. Qar gələndə niyə rahatlıq gedir? Bax, budur mövzumuz və biz bu barədə müstəqil ekspert İsamir İsayev, Güzəran Sosial Araşdırmalar Mərkəzinin rəhbəri Qadir İbrahimli və jurnalist İdrak Abbasovla söhbət edəcəyik. Saat 6 xəbərlərindən sonra mövzumuz beynəlxalq təşkilatlar üçün yeni sürprizlərdir. Seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli qeyri-hökumət təşkilatları, ictimai birliklər və fondlar haqqında qanunun maddələrinə edilən əlavələr və dəyişikliklər haqqında fikirlərini səsləndirəcək. Saat 6 xəbərlərindən sonra siz də söhbətin iştirakçısı ola bilərsiniz. 050-744-10-17 SMS xəttimiz, efir@azadlıqradiosu.az e-mail ünvanımızdır. 436-7742 prodüserlə əlaqə telefonudur. Zəng edin, ismarcınızı bizə çatdırsınlar ya da sizi canlı yayıma qoşsunlar ki, öz sözünüzü özünüz deyəsiniz Azadlıq Radiosunun efirində. Bir neçə saniyə sonra söhbətə başlayırıq, bizimlə qalın. Azadlıq Radiosunu Türksatda dinləyin. Orbitdə yerin. 42 dərəcə şərq. Polarizasiya. Horizontal. Tezlik. 11862 GHz. Sürət. 27.500. Kanalın adı. Radio bölümündə Azadlıq VOA Azeri. Azadlıq Radiosunu Türksatda dinləyin. İşdən sonra Azadlıq Radiosu. İşdən sonra proqramı efirdədir və mövzumuz qarla gələn güzərandır. Niyə qar gələndə rahatlıq gedir? Bax, bu barədədir söhbətimiz və bugün müxbirlərimiz Bakı şəhərinin müxtəlif bölgələrindən və ölkənin müxtəlif bölgələrindən işıq yox, qaz yox, yol yox tipli mesajlar alırlar və insanlar rahatlıqlarının pozulduqlarını deyirlər. Bu barədədir söhbətimiz və biz studiyadakı ekspertləri salamlayırıq. Güzəran Sosial-İqtisadi Araşdırmalar Mərkəzinin rəhbəri Qadir İbrahimli. Hər vaxtınız xeyir, Qadir bəy. Və müstəqil ekspert Samir İsayev. Hər vaxtınız xeyir, Samir bəy. Samir bəy, siz qar gələndə rahatlığınız pozulur mu? Yəni, sizin də güzəranınız dəyişir mi qar gələndə ölkədə ki, bu insanların narahatlığını siz də görürsün, müşahidə edirsiniz. Sözsüz ki, Xəcə xanım, bilirsiniz, o diskomfort hissi ki var, onu biz belə adlandıraq. Yəni, insanın bölgənin bəzi yerlərində, ölkənin bəzi bölgələrində bu ola bilsin ki, çox ciddi güzəranı yaradan problemlər olsun. Amma bəzi yerlərdə isə kim ki, artıq öz yaşayış tərzini müəyyən qədər normallaşdırmağa nail olubsa, onlara ciddi bir diskomfort şəraiti formalaşır. Amma hər bir halda bu şərait var. Bunun sözsüz ki, müəyyən bir kökləri də var. Yəqin ki, bu arada biz söhbət eləyəcəyin. Bunun bir aradan qaldırmaq yolları da var. Yəqin bundan da biz danışacağın. Amma hər bir halda biz qış gələndə özümüzü bir dərd gözləyən kimi bir hissiyat keçiririk. Biz düşünürük ki, doğrudan biz ciddi problemlər gözləyəcək. Problemlər gözləyəcək, soyuqla problemlər gözləyəcək, işıqla problemlər gözləyə bilər, yolda hadisələrlə və s. və ilaxır. Bütün bunlar, bu problemlərin olması dünyanın hər yerində belə problemlər olur. Yəni, bilirsiniz, bizim oponentlərimiz istənilmir, ciddi bir oponent qarşımıza otursa və deyə bilər ki, Amerikada da sel gəlir, Amerikada da qar yağır, Avropada 3 metr, 2 metrə qədər qar yağan vaxtlar olur, kəndlər, şəhərlər bir-birindən ayrılan vaxtlar olur, su basır, məsələn, Almaniyanı, Polşanı su basmışdı, Avropada yağışlar başını götürmüşdü. Yəni, belə hadisələr olur, dünyanın hər yerində baş verir. Sadəcə olaraq, bilirsiniz, bizə qorxudan odur ki, biz bu kimi hadisələrə hazır olmadığımızı dərk edirik. Və bu dərk etmək artıq bizim psixik beynimizdə, şuur altımızda oturub ki, qış gəlirsə, deməli, biz mütləq problem görməliyik. Biz problemlə qarşılaşmalıyıq. Və bunun da müəyyən kökləri var, mən bayaq qeyd etdim. Bunun səbəbləri də var. İlk növbə nədən irəli gəlir? Biz, məsəl üçün,
bütün aparılan şəhər salmada aparılan bütün işlərin, nəqliyyatın, rabitənin, elektrik enerjisinin ötürülməsinin bütün vasitələrinin Azərbaycanın tətbiqi və bu tətbiqi təcrübəsi onu göstərir ki, maksimum təhlükəsizlik və maksimum belə deyək də bezperebojnost, yəni peredaç, yəni o rabitənin, işığın, xidmətin fasiləsizliyinin, davamlılığının təmin etmək üçün görülən səylər kifayət deyildir. Bu nə ilə bağlıdır? Bu iki növdə ilə bağlıdır ki, bax, dünyanın müxtəlif ölkələrində olursunuz, dinləyicilərimiz yəqin ki, artıq imkanlar açılıb, sərhədlər götürülüb, 20 ildir. Hər hardasa bir yerdə olur, mən azı Türkiyədə, İranda olurlar və başqa ölkələrdə olurlar, görürlər ki, kommunikasiyalar çox bir şəhərin içərisində şəhəri yaşayışını təmin edən bir sıra kommunikativ sistemlər var. Bu kanalizasiyadır, bu sudur, bu işıqdır, bu rabitədir, bu axar suların axıdılması üçün xətlərdir və s. və ilaxır. Bütün bunlar hər bir ölkədə fundamental əsaslı tikintilər hesab olunur. Və təsəvvür gətirin ki, heç bir yerdə tutaq ki, böyük şəhərdə böyük şəhərin kanalizasiyası bir anlayış var. Məsələn, birinci bundan başlayaq. Çünki bugün artıq mən şəhərin içərisində qar yağdı, amma yağan kimi də suya çevrildi. Bütün şəhər suyun içindədir. Dünyanın hər bir yerində iri şəhərlərdə, Bakı kimi iri şəhərlərdə şəhərin bir böyük kanalizasiya anlayışı var. Bu böyük kanalizasiya turbanın razmerinə asılı deyil. Yəni, amma Samir bəy, yadınızdadırsa bir qəza olmuşdu kanalizasiya suları bütün həmin qəsəbəyə yayılmışdı və onda Bakı kanalizasiya idarəsinin rəhbəri müsahibə verirdi və deyirdi ki bu təbii fəlakətdir. Bu həqiqətən təbii fəlakətdir. Yəni biz buna belə baxmalıyıq bu hadisələrə. Bilirsiniz, mən siz gəlin biz belə danışaq da. Bax, qış və yay ən kəskin iki fəsli götürək həyatımızda. Biz deməli qışda soyuqdan ölmək üçün nə etməliyik? İsti paltar geyinməliyik. İsti paltar geyirik. Amma ola bilir ki, bərk soyuq olsun, biz xəstələnə də bilək. Amma o deməkdir ki, biz paltar almamalıyıq ki, onsa xəstələnəcəyik. Yəni biz hər bir halda insan hər hansı bir fəlakətin təbii fəlakət ola bilər olsun. Amma istənilən bir fəlakəti minimallaşdırmaq üçün addımlar atmaq lazımdır. Onun təsirini zərərsizləşdirmək üçün. Yəni yağış da yağa bilər, güclü qarı tökə bilər, məsələn, bir ilin bütün norması bir gün ərzində yağa bilər şəhərə. Bu baş verə bilər olsun. Amma bunun mütəxəssislər bilirlər ki, bu suyun axıdılması üçün, məsəl üçün, şəhərdə şərait yoxdur. Şəhərin böyük kanalizasiyası yoxdur. Şəhərdə oturbalar böyük kanalizasiya demək deyil. Mən bəzi filmlərdə görmüşsünüz, yəni uzağa getməyə yox, uzaq sahələrdə filmi. Yadınızda mı? Şəhərin altında necə bir şəbəkə? Bəli, bəli. Bax, həmin şəbəkə, dünyanın bütün şəhərlərinin altında şəbəkə var. Bütün şəbəkə var və o axar suların həcmindən asılı olmayaraq, o şəbəkə heç vaxt olmur. O, elə bir böyük bir şəbəkə sistemi qurulur ki, şəhərin altında, şəhərin altında böyük bir şəhər olur. Bizdə Bakıda o yoxdur. Bu təxminən 2000-ci ilin əvvəllərində planlaşdırılırdı Bakı şəhərinin böyük kanalizasiyası. Hələ o zamanlar 2000-in əvvəllərində bu təxminən 2 milyard yarım dollarla vəsait deyildi. Bu çox böyük bir vəsait idi. Və sonralar bu Bakının böyük kanalizasiyasının quraşdırılmasına başlandı. 8 milyard söhbəti çıxdı ortalığa 3-4 il bundan qabaq. Və sonra da başlandı bu layihə icra olunmağa. Bu 8 milyard ayrıldı mı, ayrılmadı mı? Nə qədər vəsait ayrıldı? Hansı işlər görüldü? Mətbuat müxtəlif yazılar yazır. Biz də müəyyən bir məlumatı əldə edirik. Amma ən azı görülən işləri biz görürük. Bir mən baxıram görürəm ki, bu böyük kanalizasiya deyil. Böyük kanalizasiya belə olmur. Turbalardan böyük kanalizasiya çəkilmir. Bu siz inkişaf eləyən şəhər üçün şəhərin içərisində metro xəttləri kimi xəttlər olmalıdır, kanalizasiya xətti. Bir Amerika filmi də var, bilirsiniz, o qızılı gizlədirlər şəhərin içərisində, New York-un içərisində, görürsünüz mü o böyük bir... Mən bunu misal çəkmişəm dəfələrlə. Bax, kanalizasiya budur. Kanalizasiya bir ilə tikilmir. Şəhərlərdə kanalizasiyalar, şəhərin böyük kanalizasiya bəzən 10 ilə tikilir. Çünki böyük bir, amma metropolitin kimi bir qurudur. 2000-ci ildə başlasaydılar, indi... Bu pul olsaydı, hə, başlayar, eləyərdilər. Yəni, sadəcək olaraq, bu bir tərəfin, bu məsələnin bir tərəfi. İkinci bir tərəfi, şəhərin içərisində, bax, biz görmüşük, məsəl üçün, 3-4 il bundan qabaq başladılar istirik xətlərini bərpa etməyə, istirik stansiyalarını bərpa etməyə şəhərin içərisində və başladı istirik verməyə binalara. Çox mütərəqqi bir addımdır. Yəni, fərdi qızdırıcılardan, ümumi qızdırıcılara keçmək normal bir olur. Şəhərdə belə də olmalıdır. Sadəcək, biz nəyi gördük? O işlə necə aparılırdı? Borunun yeri qazırdılar, borunun üstünü izale edirdilər, bastırdılar yerin altına. Bu qaydada getməli deyil bu işlər. Orada da bir tunel olmalıdır. Qəza baş verdiyi halda o su axıb getmək gedən bir yer olmalıdır. Qəza axması. Daha keşlənə basmamalıdır.
Yəni hər bir su xəttinin böyründə bir onu təmir etmək üçün, onu mühafizə edən bir ərazi olmalıdır. Mühafizə edən bir rejim olmalıdır. Bunlar çox təəssüf ki, bizdə aparılmır. Söz ki, bu böyük bir pullar deməkdir. O pullar bəlkə də planlaşdırılarkən yazılır, amma icra olunarkən icra olunmur. Bu da ola bilər olsun indi. Mən bu məsələyə bu tərəfə toxunmazdım. Bu məsələnin bir tərəfi. Nəhayət bizdə bir müddət sonra siz bildiniz, təxminən SSR-nin vaxtında şəhərin içində hündür dirəklər var idi, elektrik ötürücü dirəkləri və bunları da başladılar yerin altına keçirməyə elektrik xətlərini. Bu çox gözəl bir haldır. Nəyə görə ki, o elektromaqnit sahəsini yerin altına ötürmək daha yaxşı olardı. Lakin yerin altına bu keçirdikdən sonra burada da həmin o proses baş verdi. Biz, məsələn, Rusiyanın uzağa getməyə, Avropanın qoyaq kənara, biz Rusiyanın şəhərlərindəki kimi elektrik tunelləri görmürük yerin altında, elektrik xətlərinin tunellərini. Qəza baş verdiyi halda elektrik briqadaları girib o tunelin içində işləməlidir və onu bərpa etməlidir. Biz onu görmürük. Biz yenə də boru, saxsı boru, ya dəmir boru, ya başqa plasmas boru və onun içində gedən xət, içində gedən naqil. Və bu, nə dərəcə biz əminik ki, o nəmişliyi buraxmır? Biz nə dərəcə əminik ki, o haradasa bir texnikadır? Yəni bu, istənilən bir material nəmlənə bilər, sıradan çıxa bilər və s. və ilaxır. Yəni bir güclü su axıntı baş verdiyi halda onun içərisində su da ola bilər və qəza baş verər, biz işıqsız qala bilərik. Yəni, bilirsiniz, bunun o qədər səbəbləri var ki, və bu səbəblərin hamısının başında bir şey durur. Maksimum xərclənən pulları kəsmək. Aha. Maksimum xərclənən pulları ucuzlaşdırmaq. Bəlkə də mən deyim belə sizə də icra olmaz amma ucuzlaşdırmağa mən deyərdim. Yəni ola bilsin o pullar ayrılır amma ola bilsin, ola bilsin daha ucuz başa gətirməyə çalışırlar. Sözsüz ki, bilirsiniz necə deyim, mən sizə bir şey deyim. Adi bir nümunə çəkəcəm sizə, misal kimi, misal üçün, yəni ki, bu sahəni siz araşdırmışsınız, bilirsiniz. Sumqayıtda bu Qəbələ Oğuz Qəbələ Bakı su elektrik su xəttinin çəkilişi ilə bağlı Sumqayıtda bir zavod tikildi. Bəli. Bu zavod tikiləndə səhv elimizə bir 80 Azadlıq radiosunda Babək Bəkirin demirlə sovrulanlar araşdırması olmuşdu. Ondan qabaq Azadlıq qəzetində Qadir bəy səhv etmirəmsə siz də vardınız o araşdırmanın. Bəli, bəli, çox ciddi araşdırmalar aparılmışdı. Təxminən bir 80 milyondan yuxarı səhv elimizə zavodun qiyməti idi. Zavodun qiyməti dəqiq rəqəmlər yadımda deyil. Bu zavodu tikdilər və çox mütərəqqi bir proyekt idi. Mən onu alqışladım. Niyə görə ki, bu müasir bir texnologiyadır. Azərbaycan tətbiq olunmalıdır. Nə baş verdi? O zaman işə düşdü, su kəmərləri çəkildi, qutardı, Azərsuyun rəhbərliyi dəyişdi, o zaman unuduldu. İndi Azərsuyun gördüyü bütün işlərdə boru kəmərlərini gedib xaricdən alırlar boruları. Həmin zamanda sifariş vermirlər, baxmayaraq ki, müasir texnologiyadır. Bütün şəhərin içindəki boruları onunla eləmək olar, müxtəlif ölçülərdə etmək olar. Yəni bu texnologiyanı biraz genişləndirmək olardı. Yəni biz nətərdik, nə gəlir, biz nəyi görürük? Biz onu görürük ki, pul xərclənmək üçün müxtəlif sferalar çıxır ortalığa. Yəni hər bir proyekt üçün mütləq maşın alınmalıdır, hər bir proyekt üçün mütləq zavod tikilməlidir, hər bir proyekt üçün mütləq avadanlıq alınmalıdır. Belə olmamalıdır. Bu ölkə dinamik inkişaf etməlidir. Həmin araşdırmadan bir fakt yadımdadır, Azadlıq qəzetindən səhv etmirəmsə oxumuşduq. Prezident gəlib lentləri kəsəndən sonra qeydiyyatdan keçmişdi həmin zavod əslində. Həmin zavod əvvəl lentini kəsmişdilər, sonra zavod birgə məhsə kimi qeydiyyat. Və yaxud, yox, tenderi udmuşdu, ondan sonra zavodun lenti kəsilmişdi. Bax, belə bir fakt var idi orada. Telefon xəttində İdrak Abbasovdur, jurnalist İdrak Abbasov. İdrak bəy, əslində siz şəhərin ən problemli sahələrindən birində yaşayırsınız və oradan çoxlu sayda reportajlarınız olub Sulu Təpə. Və istərdim ki, siz danışasınız, qonşularınızın güzəranını qar necə dəyişdi? Xəncə xanım, sizi dinləyiciləri mən salamlayıram. Birinci, mən acı bir xəbərlə məlumat verim ki, artıq bir qat yaşadığımız ərazidə işıq yoxdur. Yoxdur işıq. İşıqlar yoxdur, qazdakı inan çox azmazağlı vəziyyətdir. Sular donub, yoldan söhbət ola bilməz. Yəni, mərkəzi yoludakı bir ay yarım təxminən bundan qabaq qazdılar. Əvvəl düzdə asfalt çəkmişdilər, sonra qazdılar, kanalizasiya xətləri qoşdular. Onu da məndə baxaqlı, uşaqları məktəbə aparıb gətirib. Ümumiyyətlə, biz azmazağlı bir sivilizasiya bir vəziyyətdə düşmüşük. İnanırsınız ki, çox belə azmazağlı durumda yaşayırız. İndi bu dəqiqə, mən yəni bir təknik qalışım, daha burada jurnalistik bir şey yoxdur. Yəni, çox təəssüf ki, belə yəni, durumdayıq biz. Bakının ən yaxın bir qəsəbəsində buradan şəhər istənilən yerinə bir 10-15 dəqiqə gedib çatmaq olur. Ancaq şəhər özü hardasa orta əsrlərə hazırda, şəhər qəsəbə hazırda orta əsrlərə yuvarlanır. İşıq yox, heç nə yox, heç nə kommunikasiya, hər şey sazan. Bizim dəhşəti də odur ki, hətta bu datakartlar da işlənir. Təsəvvür edir ki, mən də iki datakart var. Qoşulam yoxdur, yəni yaxın ərazidə işıq yoxdur, nə götürə bilmir. Yəni internet də yoxdur hətta.
Heç internet də yoxdur. Yəni heç bir sivilizasiyadan çəkilmişik, hazırda mağaradayıq. Yəni belə bir vəziyyətdir. Yəni Bakının mərkəzindən həmin o Kristo sarayına mənim evimə bir az da 15 dəqiqə maşınla yoldur. Biz də artıq çəkilmişik orta əsrlərə, oradayıq. Və çox pisdir. Bu situasiyada o evləri sökülənlər nə edirlər? Bax, bu da sualdır. O evləri sökülənlər, vallahi mən o vaxtlar maraqlandım. Getdilər ələsi öz qohumlarının evlərinə çəkildilər, qohum əqrabalarının evlərinə çəkildilər. İndi açıqlar ki, yarımçıq tutmuşlar, onlar yəndə bərpa elədilər, vəziyyətdə yaşayırlar orada. Amma yəni, heç o evləri uçurulmayanlardan söhbət deyil. Yəni, burada çox maraqlıdır ki, aşağıda millənələr məhəlləsi var, bizim spikerdə. Onların işıqları gecə gündüz həmişə yanır, indi də yanır. O məhəllədə yanır işıqları, nə mi? Əlbəttə, o məhəllədə işıq heç sövdür. Söyləndə də qırdaqlılar var, nəsə məhəllə bir saniyənin içində yəndə işıqlanır. Dünən iki dəfə söndü, biz axşam söndü, gördük, yəndə onların işıqları yandı. Sonra biz də səhərə yaxın saat 4-5-də yəndə işıqlar söndü, indiyə qədər də işıq yoxdur. Deməli, üzr istəyirəm İdrək bəy, amma deməli belə çıxır ki, fasiləsiz elektrik və bu xidmətlərin fasiləsiz təminatını eləmək mümkündür. Ən azı bir məhəllə səviyyəsində ki, yetər ki, o məhəllədə vəzifəli bir şəxs yaşasın. Niyə bunu bacarırlarsa, niyə o bir məhəllələrə də tətbiq eləmirlər, Qadir bəy? Yox, bunun səbəbləri çoxdur. Yəni, mən birincisi ondan başlayayım ki, Bakı şəhərin özünü idarə etməsində olan problemlər indiki situasiyanın yaranmasından gətirib çıxarır. Yəni, Bakı kimi şəhərlərdə icra hakimiyyətinin praktiki şəhəri idarə eləmir. Burada qanun şəkildə seçilmiş, cəmiyyətin etimad göstərdiyi mer idarə eləyir. Və bu mer yayın institutu yaradır və mer yayın institutunda kifayət qədər şəhərin sərfatını idarə etməsi ilə bağlı səlahiyyəti olur. Ancaq bu günləri həmin sosial infrastrukturları ayrı-ayrı strukturlar, Bakı Şəhər İcra Hakimiyyətinə tabi olmayan, birbaşa prezidentə tabi olan strukturlar həyata keçirir. Tutaq ki, Azər Yol Servis, Nəqliyyat Nazirliyi, Azər Su, başqa Azər Enerji, Bakı Elektrik Şəbəkələri kimi strukturlar var. Bunlar da koordinasiyasız fəaliyyət göstərirlər. Koordinasiyasız fəaliyyət göstərəndə görsən, şəxsən bizim yaşadığımız binanın qarşısında demək olar ki, hər ay bir təşkilat qazır. Elə bir qızıl axtarırlar orada. Bir gün Azər Su qazır, bir gün Azər Yol Servis qazır, səhər gün Azər Qaz gəlir, sonra başqa işləşməz. Elə bir qızıl axtarırlar orada. Təxminən haradasa bir 300-400 metrlik küçəni heç nədə tapmırlar və həmin yolu çox bərbadır. Yəni ki, bu çox sistemsizdir. Əgər həmin yol bərpa olunursa, bu sistemin şəkildə bərpa olunmalıdır. Yəni, burada oradan keçən kanalizasiya xətlərdə təmir olunmalıdır, bərpa olunmalıdır, başqa kommunikasiya xətlərdə bərpa olunmalıdır və bu sistemin şəkildə olunmalıdır. Bakıda isə çox təəssüf ki, bu yoxdur və çox təəssüf ki, özdə kifayət qədər vəsait yatırılır. Mən sizə təxmin hesablarıma görə deyirəm ki, 10 milyarddan çox Bakıda sosial infrastrukturlara son 7-8 ildə vəsait yatırılıb. Yəni, Azər Qaz xətti ilə bir yatırılır, Azər Yol Servis xətti ilə bir yatırılır, Bakı Şəhər İcra Hakimiyyəti xətti ilə bir yatırılır, digər Azər Enerji xətti ilə bir yatırılır və hər xətti... Və ayrıca Bakı Elektrik Şəbəkə vasitəsidir. Şəbəkə prosesində yatırılır və vəsaitlər hara gedir? Yəni, bu suala cavab verən yoxdur. O pullar necə xərclənir? Mən sizə sadəcə adi bir fakt deyim. 2001-ci ildə Almaniyanın Siemens şirkəti Bakı Şəhər Elektrik Şəbəkəsini idarə etmək götürmək tenderində iştirak edir və təklif verdi ki, mən 700 milyon dolları investisiya qoymağa hazıram. Bu. 750 milyon dollar. 700, yəni ola bilər 750 milyon dollar investisiya verdi. Sonra tender tarixi... Tenderi də qalib gəlmişdi. Bəli, tender tarixində çox qəribə bir hadisə baş verir. Siemens şirkəti uzaqlaşdırır. Cəmi 300 milyon investisiya təklif edən Primark şirkəti tenderin qalibi oldu. 2001-ci ildə mən bu mövzuda araşdırma eləmişəm və Siemens şirkəti qaçqınların və məcburi köçkünlərin imtiyazlarının ləğv olunmasını istəyirdi. Bütün imtiyazlarının ləğv olunmasını yaxud onların imtiyazları əvəzinə dövlətin o pullar qarşılamasını istəyirdi. Amma dövlət dedi ki, bizim pulumuz yoxdur qaçqınların əvəzinə işıq pulu ödəyək və siz də bu imtiyazları nəzərə almalısınız. Amma sonra Barmek götürür həmin Siemens imtina edir ikinci yerdə olan tenderin nəticələrinə görə Barmek götürür həmin tenderi qalibi elan edir və idarə etməyə götürəndən bircə həftə sonra imtiyazlar ləğv olunur və qaçqınların pullarını qaçqınlar işıq pulunu ödəməyə məcbur edirlər. Amma bir məsələ də var idi orada və mən elə deyim araşdırmada Türkiyədə aparılan bir məhkəmə işindən bir
məlumat tapmışdıq. Süleyman Dəmrəlin Barmekin rəhbəri Hüseyin Arabula telefon zəngi ki, Heydər Əliyevlə danışmışam, yaşıl işıqdır, get, hər şey həll olunacaq. Bax, belə bir hadisə var idi. Bu telefon zənginin stenoqramı məhkəmə işinin içində idi, çünki məhkəmə qərarı ilə dinləmələr olmuşdu telefon dinləmələr. Sonra nə baş verdi? Sonra baş verdi ki, Barmek gəldi, bir neçə ili burada fəaliyyət göstərdi. Onun da, hətta Barmekin də fəaliyyəti bizim hökuməti qanun eləmədi. Və Barmekə sözün həqi mənasında ölkədən qovdu. Və Bakı Elektrişəbəyi yenidən kişi tövbət idarə etməsinə, yəni pərponla vəkil statusu. İndi nə baş verir? Hər il dövlət büdcəsindən Bakı Elektrişəbəkəyə 300-400 milyon manat vəsait ayrılır, investisiya yatırılır. Yəni həmin özəl şirkətin yatırdığı investisiyanı dövlət özü yatırır və yenidə heç bir nəticə əldə yoxdur. Azadlıq Radiosunun bu mövzuda da araşdırması olub və Bakı Elektrik Şəbəkənin həmin yatırılan pulları, dövlət büdcəsindən maliyyələşən kontraktları Bakı Elektrik Şəbəkənin sədri Babar Zayevin özünün, həyat yoldaşının, oğlunun və qardaşının şirkətlərinə ötürdüyü barədə məlumatlar üzə çıxartmışdır. Bu korrupsiya hallarda, yəni tendensiz keçirilən, şübhəli tenderlərlə keçirilən, həmin layihələrlə keçirilir. Bu məsələdə həm bugünkü situasiyanın yaranmasını gətirib çıxarır. Yəni hələ mən sizə qışın əvvəl hələ ciddi bir şey yoxdur. Hələ qarın sadəcə işartıları var. Ciddi qar da yoxdur. Yolda qar örtüyü yoxdur. Yəni bu hallar artıq Bakıda şəhər sanki donub. Yəni işıq kəsilir, qaz kəsilir, su kəsilir və s. Əgər sabah tutaq ki 5-10 biraz şaxta artsa, yol buz bağlasa, onda ümumiyyətlə Bakıda həyat iflic olacaq. Və bunu ona gət ki birinci, sonra Bakının baş planı yoxdur. Bakının baş planı olmalı ki, əvvəlcə müəyyənləşdirmək ki, hansı kanalizasiya, kommunikasiya xətlərini aparmaq lazımdır, sistemli şəkildə tikilməlidir ki, bu mərkəzləşdirilmiş qaydada sizin dediyiniz fasiləsiz elektrik, qaz və su ilə əhali təchiz oluna bilsin. Yəni Rusiyada şaxtalar təbii ki, bizdən bir istifadə çox olur da və daimi olur. Və Rusiyada fasiləsiz olaraq elektrik enerjisi də var. Qaz da var, su da var, hər bir şey var. Hətta isitmə sistemi də var. Mərkəzdəki isitmə sistemi də var. Və üzr istəyirəm, bir dənə şey deyim. Haradasa mənim təxmin hesablarıma görə Bakıda bu tip layihələrin yatırılmasından 2006-cı ildən indiyə kimi 7-8 milyard, harca 10 milyard dollara yaxın vəsait xərclənib. Hələ mən bura beynəlxalq təşkilatdan alınan kreditləri daxil eləmirəm. Sırf dövlət vəsaitləri hesabından söhbət gedir. Samir bəy, sizcə bax bu 7-8 milyard manatla bu işləri həll etmək mümkün olardı mı? Xeyr. Və ümumiyyətlə Qadir bəy dedi ki, bələdiyyəsi olmalıdır Bakı şəhərinin. Bələdiyyənin olması bu problemləri çözərmi? Bilirsiniz, gəlin bir şey deyim də sizə. Qadir bəy çox düzgün toxundu məsələyə. O məsələnin fundamental əsaslarından birisidir. İdarə etmənin təkmilləşdirilməsi. Doğrudan da bilirsiniz, bugün Bakıda məsələn biz çıxaq, biz yerləşirik səhv etmirəmsə Nəsim rayonlarında. Yasamal rayonlarında. Biz çıxaq küçədə, hər hansı bir problemlə qarşılaşaq və o problemin həll etmək üçün bunun bir sahibini axtaraq. Qadir bəy düzgün buyurur. Biz ən azı bir 10 təşkilata müraciət etməliyik ki, bunun sahibini tapaq. Ərazinin bir sahibi olmalıdır. Evin bir kişisi var, Azərbaycanlıların bir ifadəsi var. Ərazinin bir sahibi olmalıdır, o da bələdiyyə. Bütün qurumlar fəaliyyət göstərən, bütün xidmət sferaları təqdim edən şirkətlər bu bələdiyyənin, bələdiyyə ilə fəaliyyətlərini koordinə etməlidirlər və bələdiyyə bilməlidir ki, bunun ərazisində nə baş verir? Niyə görə nə baş verir? Bilirsiniz, mən bura gələndə bir məsələni düşündüm. Mən bilirəm hansı mövzuda söhbət gedəcək. Buna görə düşündüm ki, doğrudanmı ancaq dövlətmi təqsirkardır bu məsələlərdə? Doğrudanmı, bax, məsəl üçün, sabah qar yağsa, biz bu qarın içində, dizə qədər qarın içində qalacaqın, yollar batacaq, sürüşəcəyin, yıxılacaqın, qolumuz, qışımız qırılacaq, doğrudan maca dövlət təqsirkardır. Və mən dərhal xarici təcrübəni yadıma salmağa başladım. O cümlə keçmiş SSR təcrübəsi yadıma salmağa başladım. Dünyanın hər bir yerində fövqəladə hallar baş verdiyi halda vətəndaş qruplarından ibarət, təşəbbüs qruplarından ibarət bir dəstələr çıxır ortalığa. Bunu kimiz təşkil edir? Bunu ictimai təşkilat təşkil eləmir. Bunu məhz bələdiyyələr təşkil edir. Bələdiyyələrin hər hansı bir qəzaya vacib deyil, ölkə miqyasında qəza olsun. Bələdiyyənin ərazisində bir yanğın baş verir, o bilməlidir ki, bu ərazidə bir 5 nəfər kişini ayağa durğuza bilər. Hansısa bir onların bir ehtiyat qrupları olur. Keçmiş hərbiçilərdənmi, peşəkarlardanmı, insanlardanmı? Yəni, bilirsiniz, İslami Amerika filminə baxın, siz bunu görəcəksiniz. Şəhər şurası və s. Bəli, ictimailər olur. Çünki idarə etmə ictimai əsaslardadır. Bələdiyyə özü bir ictimai idarə etmə formasıdır. Ona görə xaricdə məsəl üçün deyəndə ictimai idarə etməyə söhbət gəlir, dövlət idarə etməyə başa düşürlər olar. Ona görə də biz nə tədir? Bu yoxdur bizdə. Ən böyük problemin kökü bundadır. Bir,
İkincisi, o, mən sizin fikrinizdən razıyam Qadir bəy bunda. İkinci məsələ nədir? Qadir bəy toxundu şəhərin baş planının olmamasında. Şəhərin bu xaotik idarə olunduğu bütün dövrdə şəhərin baş planı olmuşdur. Sadəcə olaraq, biz nə tərdir? Baş plan nədir? Qanundur. Sovet dövründə qanun olmuş. Bu səhər getməz, Qadir bəy, biz nə tərdir? Mən sizə bir şey deyim də. Biz ayağımıza ayaqqabı giyirik, biz o ayaqqabının standartından xəbərimiz yoxdur, ayaqqabının hansı standartına tikilir. Hansı ölkədə o standartına qəbul olunur. Bizə rahatdır, biz onu giyirik. Qanun biz necədir? Qanun tənzimləyən bir mexanizmdir. O hansı ölkənin qanunu olmasına asılı olmuyor. Sovet olunur, lab istəyir, Çar Rusiyasının qanunu olsun. Əgər bu qanun işləmə, yaşamağa imkan verirsə, o tətbiq olunmalı idi. Bizdə şəhərin baş planı var idi. Sadəcə olaraq, baş plan nədir? Qanundur. Qanun olan yerdə, işləyən yerdə isə əyri işlə görmək olmaz. Gözü çarpacaq. Birinci nə demək lazım? Demək lazım ki, bu SSR-dən qalıb, bunun vaxtı keçib, bunun vaxtı uzadılıb, biz şəhəri başlayıb dağıtmağa. Və başladılar şəhəri dağıtmağa. Şəhəri dağıtmaq olan kimlər idi? Adi insanlar deyildi. Elə məhz o şəhəri tikməli, qurmalı olan insanlar başladılar şəhəri dağıtmağa. Bilirsiniz, Konfusiyanın yaxşı bir sözü var. Qaranlıq otaqda qara bir şey tapmaq çətindir. Vay vay ki, o bir şey orada olmasa. Bizdə, bax, bu dəqiqə bizim axtardığımız bütün problemlərin kökü həmin o qara pişikdir. Biz qaranlıq otağa düşmüşük, bu qara pişik axtarırıq. Sadəcə olaraq biz düşünmürük ki, qara pişik orada yoxdur. Yəni, biz istəyirik idarə etməmiz yaxşı olsun, biz istəyirik xidmətlərimiz keyfiyyətli olsun, biz hər bir şey istəyirik. Amma biz bir şeyə başa düşmürük ki, bütün bunların heç birisi olmayacaq o vaxta qədər ki, idarə etmə ictimai əllərdə olmayacaq. Yəni, xalq seçimi deyin, seçkilər deyin, nə deyirsiniz deyin, mən bunu adlandırmıram, mən siyasətdə bir əskərlər adamım. Amma mən bunu belə başa düşürəm ki, hər bir şey ictimai idarə etmə və hüquqa əsaslanmalıdır. Bu iki fundamental əsas olmasa, idarə etmənin istənilən bir yerlərin nöqsanları olacaq. Bax, siz düzgün buyurdunuz, mən başqa bir şey diqqətinizə çatdırım. 2002-ci ildə biz 2001-ci ildə şəhər salma ilə bağlı çox maraqlı bir proyekt eləmişdik. Bu proyektin məqsədi nə idi? Biz bu şəhərdəki xaotik tikintilərin başlanmağını gördük və ondan çox Avropa ölkəsinin təcrübəsini öyrəndik. Rusiya təcrübəsinə baxdıq, Ukrayna təcrübəsinə baxdıq və hökumətə böyük bir təkmil paketi göndərdik. Bu həm tikinti standartları ilə bağlı hansı ki, onları indi qəbul olunub, qurtarmağa gedir 10 il keçib üstündən. İkinci bir tərəfində biz təklif etdik hökumətə ki, şəhəri hissə-hissə tikin. Yəni şəhəri bütövlükdə, yox, mən nə demək istəyirəm, şəhəri bütövlükdə inşaat meydanına çevirmək olmaz. Bütün infrastrukturlar dağılır. Təsəvvür edin ki, şəhərin eyni zamanda 10 yerində tikinti gedəndə, yük maşınları şəhərin içində daşıyanda, yük daşıyanda, beton maşınları, yük maşınları, şəhər sadəcə olaraq paralizabat olunur. Bu baxımdan biz təklif etdik ki, zəruri tikintilərin istisna olmaqla şəhəri hissə-hissə tikək. Necə ki, SSR-nin vaxtında Bakı tikilmişdi, yadınızdasa. 60-cı illərin əvvəllərində, 50-ci illərin axırlarında Yasamal tikildi, ondan sonra getdi Əhməd Mikrorayonla tikildi, getdi Əhmədli tikildi. Yəni şəhər hissə-hissə tikilmədi, bir bina burada, bir bina orada, bir bina orada tikilməyə doğru getmədi. Şəhər infrastrukturu qurulmalıdır. Şəhərin mərkəzində yaşayış binaları tikilməməlidir. Çünki nəyə görə o xidmətləri şəhərin mərkəzinə vermək mümkün deyil. Bütün bu xüsusiyyətlər var və nəhayət, biz bugün o problemlərlə qarşılaşırıq ki, hansı ki siz toxundunuz o məsələlərə, Sol Təpədən bizim dostumuz yaxşı qoşuldu bu verilişə və bildirdi ki, Sol Təpədə elektrik enerjisi yoxdur, infrastruktur zəifdir və s. və yaxır. Amma Sol Təpə şəhər salmanın qaydalarına uyğun qurulmamış bir yerdir. Biz nə tərdir? Torpağı satdılar, sənədləşdirilməyib. Mülkiyyət sənədləri verilməyib, kommunikasiya çəkilməyib, heç bir iş görülməyib və insanlar orada yaşayırlar. Və başlarlar insanlar yaşadıqdan sonra ona kommunikasiya çəkməyə. İşığın çəkdiyi pulunu alsın, su suyunu çəkdiyi pulunu alsın və s. və yaxır. Biz şəhər belə inkişaf eləməz. Nə qədər ki, biz şəhəri belə inkişaf elətdirəcəyin? Bu, biz nəyə oxşuyur? Qədim zamanlarda, Xəcəxan, mən bunu bir neçə misal çəkmişəm. Bir kənddə, obrisi kəndə insanlar yol çəkmək üçün uzun qulağı buraxardılar. Uzun qulaq gedərdi, hansı cığırına gedirsə, insanlar oradan yol çəkərdilər. Niyə görə? Uzun qulaq öz enerjisini ən qənaət edən heyvanlardan biridir. Yəni, o heç vaxtda rahat yolu qoyub çətin yola getməz. Uzun qulaq gedirdi, hansı yolla ki gedirdi, insanlar oradan cığır salardılar. Bax, bilirsiniz, biz indi o dövrdə yaşamırıq, axı biz uzun qulağı buraxaq şəhər tikək. Artıq elm var. Öyle uzun qulaqlar tikək. Artıq elm var, biz də tərəfdir. Amma İdrak bəy deyir ki, onun qonşuları ki parlamentin spikeri onun məhəlləsində hər şey normaldır. İşığı da yanır. Buyurun Ədrəfi. Təşəkkür xəbər verin ki, elə bu dəqiqə bizim işıqlar yandı. Təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm. Amma dinləyicilərimiz sizin qədər şanslı deyillər. Hələ ki işıq yoxdur mesajları alırıq SMS xəttimizə.
dəqiqə yandı. Yəni bir məsələ, mən üzr istəyirəm, mən bir müdaxilə eləmək istəyirdim bu bələdiyyə məsələsi, bir də ki bu barmaq məsələsi. Yəni barmaq ona görə yola saldılar ki, güya bu infrastrukturu inkişaf etdirmədi, transformatorları dəyişmədi və s. Hazırda və həmin vəziyyətdir. Yəni gətirib köhnə transformatorlar düzdür, liniyalar təzə kabelləşdiriblər və s. Amma transformatorlar ilə köhnə transformatorlardır, yana quraşdıranda indi kənd yerində görürük. Görürük ki, köhnə hazırdan gətirib quraşdırırlar burada. Sonra bələdiyyələr, bizdə çox təəssüf ki, heç bir bələdiyyə necə deyərlər, bir hakimiyyətindən tam asılı bir strukturdur bu. Məsələn, konkret olaraq Sultepədə əgər bələdiyyə bir müddət bundan topa satırdı və indi o qoşulub icra ilə və icra hakimiyyəti ilə bir yerdə, yəni o sokaq birbirindən çox çökmür, bunlar indi ev sökməklə məşğuldur. Bunların işləri budur, bir də düşürlər, pul yığırlar, güya xidmətləri göstərirlər, heç bir xidmət də yoxdur ortalıqda. Ondan sonra məsələni də deyim, mən iki gün bundan qabaq məsələn Lənkərana getdim. Buradan düz Lənkərana, düz yolun qırağında qəşəng stolbalar, əkiblər gözəl, işıqlar yenə də getdi. Lənkərana Yol, yəni yolun qırağında işıqlar söndü, qanım qaraldı birazdan. Yəni bu yolun qırağında hər iki tərəfi düz Lənkərana qədər stolbalardır. Gözəl, yaraşıqlı, çox da bahalı. Mən soruşmuşam onların biri hardasa, mən 500-600 manata baş gəlir. O, buradan düz ora qədər var, amma bir dənəsinin işıqı yanmır. Biraz Qaradağı çıxandan sonra işıq yanmır, bir şəhərlərə girəndə, o da hansı şəhərlərə, məsələn iri şəhərlərə, Salyanazıda girəndə və səhərlərin içində işıqlar yanar və s. Yolun qırağında bütün solbaları əkiblər, amma bir dənəsinin işığı yanmır. Bu kimi yəni məsələ, pulları xərcləyirlər, bir infrastruktur yaradırlar, onu tam bitirmirlər. Yəni əhaliyyə səviyyəsi sıfır səviyyəsindədir. Ancaq bütün işlər ona görə görülür ki, böyük neft pulları mümkün qədər daha soğuq orasında, mümkün qədər yəni yarmarka təfəkkürüdür. Yəni bazarlığımızı eləyək. Amma başqa bir misal da var. Deyək ki, Neftçilər prospektində binalar işıqlandırılır və biz ağlar yaşayırıq. Biz hətta biz şəhərin mərkəzində hətta bir ad da qoyulub ora, Xoşbəxtlik zolağı həmin o bölgəyə. Bu Sulu Təpə ilə o ərazi arasında niyə bu qədər fərq var? Burada bilirsiniz nədir? Mən nəyi gözləyirəm? Bax, bu, siz jurnalistiniz, ola bilsin ki, mənim bəzi başım qaçıq oldu, siz bunu tutun və inanın ki, gütür görəcəksiniz. Yaxın, yeni ilə qədər, bu işıqlar ki söndü, qaz ki kəsildi, yeni ilə qədər ciddi dövlət kanallarında ciddi təbliğatlar başlayacaq ki, investisiya lazımdır, işığın qiyməti qaldırılmalıdır, şirkətin pulu çatmır, qazın qaz çatdırmaq olmur, investisiya qoymaq lazımdır, bax, görürsünüz, keyfiyyətsizdir. İnvestisiya yatırmaq lazımdır. Və bu zəmin yaradacaq ki, yaxın 1-2 ay ərzində təzədən qiymətləri qaldırsınlar. Bilirsiniz, mən nə demək istəyirəm? Mən bunda artıq bunu görürəm. Məhz bax, belə bir kritik formalar, yəni adi halda nə qar yoxdur, nə bir şey yoxdur. Bu nə havadır ki bugünkü? Sadəcə qar tökdü göydəndir. Elə bir kritik hava deyil, amma Bakının yarısı ifric olundu. İşığı yox, qazı yox, Bakının kəndlərində qaz yoxdur. Bilirsiniz, mən bunu... Yəni qəsdən eləyirlər ki, sonra qiymət qaldırılmasını... Mən günaha baxmazdım qəsdən eləyirlər, bilirsiniz. Amma ən azı mən bunu rahatlıqla deyə bilərdim ki, yəni mən, yəni bayaq dedim ki, mən hər şeyi bir ağ-qara görmək istəmirəm. Amma bunu mənə məcbur edən bəzi bilgilərim var. Məsələn, nədən ibarətdir? Bayaq siz dediniz, o şəhərin mərkəzinin gecələr işıqlanması ilə bağlı. Siz xəbəriniz varmı ki, məsəl üçün, gecələr Avropa ölkələri qonşu dövlətlərə işığı su qiymətinə satırlar? Qəpik quruşa. Niyə görə? Bilirsiniz, bu insanlar vahiməyə düşməsinlər ki, niyə gecələr işıq yanır, bu bir gündüz işıq, bizim işığımız çatmır, amma gecələr işıq yanır. İstəsəniz gətirin ki, işıq bir böyük bir motordur, işləyir və elektrik enerji istehsal edir. Bunu axşam söndürmək olmur, axşam 8-də. Bu axşam işləməyə davam edir, amma ən böyük enerji sərfi gündüz olur, işte axşam olmur. Axşam olunca insanlar enerji istifadə edirlər. Bütün müəssisələr, bütün istehsal, bütün müəssisələr dayandırılır axşam 6-da 7-də. Cəmaat gedir evinə. İnsanların istehlak etdiyi enerji, o istehsal müəssisələrin istehlak etdiyi enerjidən çox azdır. Əhəmiyyətli dərəcədə azdır. Bu onu gətirib çıxardır ki, məsələn, dünyanın müxtəlif ölkələrində, o cümlədən Rusiyada, oynayan tariflər tətbiq olunur. Azərbaycan müəssisədiyim, bəlkə yeganə ölkələrdən birisidir, belə sivil nisbətən ölkələrdən birisidir ki, burada oynayan tariflər yoxdur. Yəni gündüz tarifi ilə axşam tarifi arasında fərq yoxdur. Axşam enerji dövlətə o qədər mənasız bir qiymətə başa gəlir ki, dövlət onu yandırmağa hazırdır.
Çünki o maşın motoru dayandırmaq olmaz, maşını dayandırmaq olmaz elektrik stansiyasını. O istehsal etməlidir. Buna görə bu küçələri gecə-gündüz yandırırlar. Harası ki, verməlidir axı bunu. Bu baka yığıb saxlamaq olmur, bu neft deyil. Yığasını kəndə saxlayasan. Buna görə də dünyanın hər yerində elektrik enerjisini axşamlar aşağı tarifə satırlar əhaliyə ki, saat 10-dan, 9-dan, 11-dən, 12-dən sonra ki, əhali bunu məsələn qazdan yandırmasın, işıqdan yandırsın. Məsələn, bütün işıq işlərini axşama keçirsin, ucuz qiymətli deyə. Çünki axşama enerji yanmalıdır haradasa. Qoy əhali bunu yandırsın, aşağı qiymətlə yandırsın. Dünyanın hər yerində bu oynayan tariflər var. Maraqlı bir sistemə götürün, bir yazın, araşdırın bu istiqaməti. Yəni biz Azərbaycanda bu tətbiq olunmur. Niyə görə? Bizdə gecə-gündüz insanları soyurlar Azər enerji. Maraqlıdır. Azər enerji gecə-gündüz insanları soymaqla məşğuldur. Eyni tarif tətbiq eləyib, axşam işıq heç kimə lazım deyil. Küçələri o yer yandırırlar ki, barısı getməlidir bu işıq. O düzgün yandırırlar. Yandırmasa neyəsində bu işığı? Amma necə olur ki, İdrak bəy deyir, deyir ki, Lənkəran yolunda yandırmırlar. Deyir ki, Sulu Təpədə yandırmırlar. Niyə ancaq şəhərin bir tərəfində yandırırlar? Mən sizə deyim, İdrak bəy haqlıdır, İdrak bəy haqlıdır. Niyə görə? Eyni şey Sumqayıt Bakı yolunu götürək, hissə yanmır. Biz söhbətlə gedib, yenə gəldi o çox, siz Azərbaycan radiosunun ən çox səsləndirdiyi korrupsiya mövzusuna. Bu kabel çəkilən zaman, o dediyizə bayı Milliyyələr məhləsində niyə görə işıq sönmür? Çünki yaxşı kabeldən çəkirlər. Keyfiyyətli şey çəkmirlər, mən sizə deyim. Keyfiyyətli kabel çəkirlər, onun tikinti normalarını əməl etməklə çəkirlər, xüsusi boruların içində çəkirlər və s. və ilaxır. İşıqları sönməsin. Kasım məhəllələrində adlandırılan şərt olaraq üzr istəyirəm, bu sözə yer bağışlasın insanlar, mən işte insanları belə bölməyin tərəfdarı deyiləm. Orada isə biz nətərdik, zəng eləyib narahat edən yoxdur, ona görə ucuz materiallardan, ən aşağı keyfiyyətli materiallardan, ağlar və qaralar məskənləri vardır. Biz nətərdik, ən aşağı materiallar istifadə edirlər, bu təkcə ondan deyil. Mən sizə bir şey deyim, gedin xəstəxanalara baxın. Mən eksperimental xəstəxanaya getmişdim bir həftə bundan qabaq. Səhv etməsə bir 8 milyon dollarla pul xərclənib. İçəri girdim, mən dəhşətə gəldim. 8 milyon dollar pul xərclənən xəstəxana belə mi olar? Yəni biz nətərdik? Bu, gedin bir xırda bir özəl xəstəxanaya baxaq. Həmin o mərkəzi klinika girək baxaq. Mərkəzi klinika onun çox xərclənməyib bəlkə də. Avadanlığın qiymətinə çıxsaq, ən bağlı şey avadanlıqdır. Xəstəxananın özünün qiyməti demək olar ki, eynidir, təmir. Burada o xərclənir, burada o xərclənir. Nəyə görə bu pis gündədir, nəyə görə yaxşı vəziyyətdədir? Çünki özəl əllərdədir, bu dövlətindir. Bilirsiniz, çoxlu mövzular var ki, biz hansı ki dövlətindirsə, biz ona ögey baxmalıyıq, onu dağıtmalıyıq. Və dövlət olaraq, dövlət öz pulunu özü qorumalıdır. Hesabat hesablanma palatasının əliylə, şirkətlərə nəzarət etməklə, dövlət puluna, vətəndaş cəmiyyətinə hesabat verməklə, parlamentə hesabat verməklə, mühafizə orqanlarına və müxtəlif mexanizmlarla. Dövlət öz pulunu özü qorumur. Nəyə qorumur, nəyə başqa söhbətin mövzusudur, bizim söhbətimizin mövzusu deyil. Amma ən azı bugün biz görürük ki, böyük bir təsərrüfatsızlıq baş götürüb gedir. Təsərrüfatsızlıq baş götürüb gedir. Və təsərrüfatsızlıq olan yerdə deyir, çirkli suda balıq tutmaq daha asandır. Belə bir məsələ var. Təsərrüfatsızlıq olan yerdə isə sözsüz ki, o əyintilər daha asan etmək mümkündür. Bu təsərrüfatsızlıq nə qədər ki olacaqsa, biz bu ölkədə bu adi sosial problemlərlə qarşılaşacağıq. İdrak bəy, bəs orada yaşayan adamların bax bu qonşuluqdakı məhəllədə sayrışan işıqları görəndə keçirdiyi hisslər nədir? Bəs insanlar narazılıq ifadə edirlərmi? Özümdən danışım da, baxıram, işıq yanır orada, bizdə yoxdur, qaranlıq görür. Biraz qaranlıq, ulan, sizə vuran qaşan qar da yarın. Başqa heç nə, insanlarla dedim, mən məsələn bir çoxları ilə elə mən bugünlərim söhbət elədim, dedim ki, bəs bəlkə təşkil edək, gedək bir ya işıq idarəsinə, ya icra hikmətinə, ya arasa gedək, deyək ki, əkşi belə olmaz da, bu bütün sistem donub, bu donudu, hamısı yazar, nəmlim, stilik sistemizə hamısı sıradan çıxacaq. Bir şey eləmək lazımdır, mən inan əksəriyyət belə belə də bir yana, yəni cəhənnəmə də nə olur? Şam dalınca qaçırlar, nə bilim odun qırırlar, nə edirlər, belə şeylər yəni hökumət də bilir necədir, bizim vətəndaşlar necədir, ona uyğun da öz işini qurubdur, idarə etməsin deyil, bunların da qatılıb yerləşdirilən sadiq banklara orada sizdə araşdırdı, uzaqlaşmış falan. Yəni hökumət bilir kimlə necə edir, bayaqları söhbət oldu, yəni o ağlar və qaralar mələs mülüktür, sahibkarlar var və qullar var. Bunlar, buna uyğun da nə demək olar? Dinləyicilər yazırlar, axşamınız xeyir, güzəranımız əla olsa, qarımız, qışımız da bomba olar. Həm kommunal, həm də yollarımız baş ayaqdır. Yalançı açılış reklamları gedir, qaz, körpü və s. imza qoymayıb dinləyici. Fərhad yazır, elə gileyləndik ki, qar da kəsildi. Məmurlar da bizi belə işitsəydi,
pis olmazdı, yazır dinləyici. Nərgiz yazır, neçə ildir biz istilik almırıq, nə qədər şikayət eləmişik, yenə də xeyri yoxdur. Bunların dəyişdirdikləri nədir ki, anlamırıq. Bakı şəhəri 4-cü mikrorayonundandır Nərgizin ismarıcı. Bir tərəfdən qaş düzəldirlər, sonra gözünü vurub çıxarırlar. Bütün sahələrdə mütəxəssislər yoxdur. Ölkə, şəhər, rayon, qəsəbə və kəndlərimiz gül məçələrə dönüb, yazır imzasız dinləyici. Abşeronda nə qədər boş sahələr var idi, Mərdəkandandır bu ismarıcı. Heydər Əliyev dünyasını dəyişən kimi 3-5 il ərzində Abşeron dönüb oldu içəri şəhər. Yəni, nə kənd kimi kənddir, nə də şəhər kimi şəhər. Hətta bəzi yerlər içəri şəhər kimi də deyil, sadəcə Şanxaydır, yarı barak. İndi işıq problemi demək olar ki, əlini tapıb rahat olduğuna görə. Amma Abşeronun kanalizasiya sistemini həll etmək mümkün deyil. Alman, Yapon gəlsə belə, qəlizdir. Bunun həllinə o qədər pul lazım olar ki, o pula şəhərlər salmaq olar. Deməli, tikənlər üçün şəhər salma akademiyası olmalıdır, yazır dinləyici. Başqa bir dinləyici yazır, Şəkinin Çapağan kəndinin 600 hektarlıq meşəsi vardı. Kəndlərə qazların verilməməsinə görə bugün o meşədə 6 ağac da tapmaq olmaz. Qonşu kəndlər qazlaşdı, Çapağan isə hələ yox, yazır dinləyici. Bunları icra hakimiyyəti, bələdiyyə və digər strukturlar etməlidir. Ancaq etmirlər, yazıq Hüseyin Arabul. Onun dövründə işıqlarımız gün gür yanırdı. Nə qədər desək də xeyri yoxdur, yox, yazır. Dinləyici o da imza qoymayıb. İstər bələdiyyə, istər 10 prezident də olsa Azərbaycana xeyri yoxdur. Azərbaycan başdan ayağa korrupsiya içindədir. Köklü dəyişiklik olmasa biz bir millət kimi yox olmağa məhkumuq. Əslində millət qalıb ki, sual edir dinləyici. Salam, ay sağ olmuşlar. Bizdə nə yaxşıdır ki, elektrik yaxşı ola. Bizdə ancaq pul yığılır və özlərinə yaxşı maşınlar alırlar. Azadlıq fədaisi imzalı dinləyicidən yazır. İmzalı dinləyici yazır. Cəfərov Nofəl yazır Hacı Qabulun Abdulabad kəndindən. Kəndimizdə 4480 şagird tutumu olan müasir tipli məktəb binası istifadəyə verilib. Qazla işləyən istilik sisteminin açarı çevirib işə salmaq, sisteminin açarını çevirib işə salmaq böyük problemə çevrilib. Belə yazır Hacı Qabulun Abdulabad kəndindən Nofəl imzalı dinləyici. Ay əziz Bakılılar, sizin qışda Bakıda rast gəldiyiniz çatışmazlıqlarla əlaqədar narazılıqlarınızı biz bölgələrdə yaşayan insanlar eşitdikdə ah çəkib deyirik. Kaş sizdəki problemlər bizdə olaydı. Bu dəqiqə ölçmüşəm, kəndimizdə 65 cm qar yağıb, rayona gedən UAZ maşınlar qalıb rayon mərkəzində qayıda bilmirlər. 6 kəndin xarici aləmlə əlaqəsi kəsilib. Hakimiyyətdənsə heç narahat olan da yoxdur. Allaha yalvarırıq ki, təknəmizdən sonuncu çörək qurtarmamış, gün çıxsın, qar ərisin, xarici aləmlə əlaqə yaransın. İndi gördünüzmü, siz necə deyərlər, keyfdəsiz. Nadir Cəlilov Qubanın Xaltan kəndindən yazır bizə. Və başqa bir dinləyici yazır, rayonlarda elektrik xətləri pis gündədir. Kəndlərdə adi bir külək də işıq, külək olanda işıqlar günlərcə yanmır. Tək ümid bir generator almağa qalıb, yazır dinləyici. İsmarçılar gəlməkdə davam edir. Xatırladıram 050-744-10-17 SMS xəttimiz efir@azadlıqradiosu.az e-mail ünvanımızdır. 436-77-42 də prodüserlə əlaqə telefonu, yəni özünüz də efirə qoşula bilərsiniz. Qadir bəy, kəndlərdən gələn ismarçıları eşidir. Mən toxunmaq istəyirdim. Yəni ki, kifayət qədər haqlı oxucularımız kifayət qədər haqlı olaraq qeyd edirlər. Biz bəzən dövlət siyasəti ona gətirib çıxarırıq ki, sanki bütün ölkə Bakıdan, Bakı və Abşeron yaranmasından ibarətdir. Yəni, regionlarda doğrudan da vəziyyət kifayət qədər pisdir. Yəni, sosial infrastruktur baxımından yollar, region əhalisinin qazla, su ilə, işıqla fasiləsiz təminatı hələ ki bir arzu olaraq qalır. Çox təəssüf ki, 22 illik müstəqillik dövründə Azərbaycanın sosial infrastrukturu nəinki dünya standartlarına, Sovet standartlarına belə yaxınlaşmayıb. Yəni, 90-cı əvvəlində Sovetdən qalma standartlar hamısı dağıdıldı və indi həmin səviyyəyə qalxmaq mümkün olmayıb. Çox təəssüf ki, regionlara dövlət, ayrılan dövlət investisiyaları, regionlarda ehtiyac duyulan sosial infrastrukturların tikintisinə yox, orada parkların hansısa bir
Olimpiya komplekslərinin tikintisinə yönəlir. Yəni bir elə əhalinin ehtiyacı sahələrə yönəlir. Təbii ki, Olimpiya hərəkatının genişlənməsinə mənim ehtiyacım yoxdur. Ancaq bu hazırda dövlətin prioritetləri siyasətinə daxil ola bilməz. Dövlətin prioritetləri siyasətinə ilk növbədə əhalinin fasiləsi olaraq içməli su, qaz, işıqla təminatıdır və normal yolların salınması. Çünki bu şərtlər təmin olunmasa, həmin regionlarda normal inkişaf olmayacaq. Orada nə sənayenin inkişaf etdirmək mümkün olacaq, nə aqrar sektorun inkişaf etdirmək mümkün olacaq və o da ona gətirib çıxaracaq ki, həmin regionlar tədricən regionlarda həm mədəni səviyyə, həm başqa sənaye səviyyəsi və bütün kriteriyalar üzrə Bakıdan belə dəfələrlə, paytaxtdan dəfələrlə geri qalacaq və regionlardan da insanlar paytaxta və xaricə axmağa davam edəcəklər. Bu kifayət qədər ağırlı bir məsələdir, çünki investisiya xərclərinin artımının analizi də xərclərinin bölüşdürməsinin analizi də göstərir ki, dövlət hesabına yatırılan investisiyaların təxminən 60% Bakı və Abşeron yarımadasının payına düşür. Qalan 40% Bakının ölkənin cəmi 3% ərazisini təşkil edən Bakı investisiyaların 60% odur. Qalan 97% əraziyə isə investisiyaların 40% bölüşdürülür. Bu da regionlar üzrə bölüşdürəndə hər regiona bir təxminən 3-4% investisiya düşür, dövlət investisiyası düşür. Və təbii ki, həmin 3-4% də real işlərə yox, yenə qeyd etdiyim kimi əhalinin güzərinə birbaşa təsir edən layihələrin maliyyələşməsinə yox, daha çox orada parkların hansısa heykəllərin tikilməsinə yəni qoyulmasına yönəlir. Bu da təbii ki, rayon icra hakimiyyətlərinin inzibati binasının hər il yenidən təmirinə, yeniləşməsinə yönəlir. Sonra inzibati binaların rayonlarının inzibati binanın yeniləşməsinə yönəlir. Ancaq həmin rayonda insanların inkişafına, insanların sosial problemlərinin həllinə yönəlik layihələrin maliyyələşməsinə çox təəssüf ki, çox az vəsait ayrılır. Dinləyicilər yazmaqda davam edirlər. Daha bir İsmail belədir ki, ölkə əhalisinin 20% qədəri hələ də qazsızdır və meşələrimiz kütləvi şəkildə qırılıb gedir. Heydər Əliyev deyirdi ki, bir ağacın budağı kəsilincə mənim qolumu kəssinlər, yazır dinləyici. Bax, bu əslində Samir bəy, siyasət olaraq elan edilənlə ortada olan mənzərə arasındakı fərq nə ilə izah olunur sizcə? Bacarmırlar yoxsa istəmirlər? İki, hər ikisi ilə. Mən istəmirlər deməzdim bunu. Birisi nətərdir. Bax, mən konkret bir nümunə çəkim sizə. Azərbaycanda hətta qış müddəvründə səhər, məsəl üçün, bax, indi səhər saat təxminən 8-də hava işıqlanır. Saat 6-da hava, saat 5-də hava qaranlıqlaşır. Yəni, təxminən, belə deyək də, 12 saat, 11-12 saat bizdə gün işığı müddətidir. Azərbaycanda bərpa olunan enerjidən, günəş qurğularından, günəş kollektorlarından istifadə etmək üçün ideal bir məkanlardan biridir. Yəni, burada tutaq ki, kimisə Sulu Təpədə və yaxud da Qubanın hansısa bir kəndində sadəcə olaraq havanın işıqlaşması kifayət edir ki, həmin o işıq günəş kollektorunun üstü əgər qarına örtülməyibsə təmizləsən, elektrik enerjisi alınsın və bebi hissitsin. Biz bu məsələni dəfələrlə bu məsələni qoymuş hökumət qarşısında ki, hökumət çox uzun müddətli və aşağı faizli və ya kreditlərlə və yaxud da qrantlar hesabına əhalinin alternativ enerji, bərpa olunan enerji, yəni ilk növbədə günəş kollektorlarına təmin olunmasına yardımcı olsun. Bunun digər bir tərəfi də var, mən sizə deyim. Avropa ölkələrində, deməli, fikir verirsiniz Almaniyada və başqa ölkələrdə, amma təyyarənin uçanda enməzdən qabaq, görürsünüz damların hər iki tərəfində günəş kollektorlar var, günəş qurğuları var və bu günəş qurğuları hər damın hər iki tərəfində, hər binanın üstündə. Birisi deməli istilik üçündür, birisi enerji üçündür. Gün ərzində insanlar işdə olduğu müddətdə enerji hissəsi olmağa davam eləyir və şəbəkəyə satılır. Şəbəkədən qayıtdıqdan iki dənə şortçuq var da, belə deyək, iki sayğacı var. Birisi şəbəkəyə satır, birisi şəbəkədən alır. Deməli, gün ərzində insan işdə olur, elektrik enerjisi yandırmır, günəş qurğusundan istehsal olunan enerji şəbəkəyə satılır. İnsan qayıtdıqdan sonra dövlət bunu ona 1.2, 1.3, 1.5 koeffisiyentlə geri qaytarır. Başa düşdünüz? Yəni, faktiki olaraq insan elektrik enerjisində pul verir. Bəli.
Bu elektrik enerjisinin təminatının ən gözəl vasitələrindən birisi. Nə zaman ki Azərbaycanda bu çox ideal bir şey olmuş olardı. Azərenerji bunu monopollaşdırıb və 3 ildir bununla bağlı söhbətlər getməsinə baxmayaraq Azərenerji şəbəkələri o cümlədən həmin o bərpa olunan enerji mənbələrindən enerji alınması məsələsini şəbəkə onun əlində olduğu üçün icazə vermir. Dövlət də buna loyal münasibət bəsləyir. Əslində Azərenerji dövlətindir. O məsələnin bir tərəfi, mən bir nümunə çəkdim. İkinci bir məsələ, qazla təminatda. Biz dünyanın hər yerində heç də bütün yaşayış məskənlərinin qazla təmin eləmirlər. O, iqtisadi cəhətdən rentabelli deyil. O həmin yerlərdə alternativ enerji mənbələri olur. O cümlədən odun da yandırırlar. Heç bir problem yoxdur. İndiki zamanda da odun yandıran yerlər var dünyada. Hətta inkişaf etmiş məskənlərində. Onlar 20% deyil də ərazisinin ən azı. Əhalinin 20% deyil. Bizdə fikir versəz, bugün bizdə, məsəl üçün, Azər qaz, yəni dövlət neft şirkəti Azərqaz satılan qazdan pul qazanmaqla məşğuldur. İlk növbədə külli miqdarda. İlk növbədə mən üçün biznesmendir. Mən biznesmen oldum, Azərqazın müdiri oldum. Mən pul qazanmağa qarşıya məqsəd qoysam, mən nə etməliyəm? Qazı öyrə satmalıyam ki, oradakı mən pulunu tez alacağam. Şəhərdə. Böyük bir infrastruktur qoyulub ki, qurmağa ehtiyac yoxdur. İnfrastruktur qurulub əvvəlcədən. Boru kəmərləri çəkilib. Yüngülcə bir artırmaqla qazı satırsan, pulu alırsan. Yəni pul qazanmaq istəyən adam burada pulunu yatırır. Kəndə niyə yatsıdırsın? Boru çəkəcəksən, nə var, nə kirməsi qəpik-qəpik pul yığacaqsan. Düz dövlətin sosial mahiyyəti məcbur edir ki, bu proyektlər də həyata keçirilsin. Bu da olsun. İkinci bir tərəfdən, biz baxsaq görsək ki, şəhərin içində bu dəqiqə qaz istehlakı artıb. Nəyin hesabına? Hamı kombi quraşdırır. Şəhərdə kombi quraşdırmazlar. Şəhərdə mərkəzləşdirilmiş istirik sistemi olmalıdır. Ən azı o Novastroka deyilən hündür mərtəbəli binalar tikirlər. Hər 2-3 binanın həyətində bir Katerlər olur, bir qızdırıcılar olur onların, istixanalar olur ki, hansı ki binanın təmin etsində. Bizə nə edirlər? Həmin istixanalara ayrılan qazın qiyməti, əhaliyə verilən qazın qiymətinə bərabərdir. Bu gəlir belə bir qiymət alınır ki, insanlar fikirləşirlər ki, mən yaxşı olar ki, evdə kombimi istədiyim qədər artırım azaldım, daha az qaz pulu ödüyüm. Nəinki hər ay o istixanaya pul keçirir. Sözsüz ki, dövlətin o istixanalarında qiymət aşağıdır. Amma istiqrar səviyyədə verə bilmirlər. Bəzi yerlərdə hansı ki yaxın ərazilərdə var, Günəşçidə və s. yerlərdə indi araşdırma aparsanız görərsiniz ki, istixanaya yaxın yerlərdə istiliyi normal vəziyyətdədir. Uzaqlaşdıqca təmin oluna bilmir. Normal şey, təmin oluna bilməz çünki yerin altında ötüzlə ötürülür, istiliyi itir. Bax, bütün bunlar onu göstərir ki, mən həmişə demişəm, əhalinin sosial həyatını təmin etməli olan iqtisadiyyat sahələri məhz sosial yönümlü iqtisadiyyat sahələri olmalıdır. Amma digər bir problem də var ki, deyək ki, əhali qrup-qrup birləşərək öz problemlərini birgə həll etmək üçündə çalışmır. Deyək ki, bir binanın sakinləri bir istixana tikdirsinlər və bu istixanadan bütün bina sakinləri yaralansın. Razıyam sizin fikrinizə. Bu mümkünmü? İmkan vermirlər. Kimdir ona imkan verən? Təbii ki, imkan vermirlər. Mən şəhərin baş planı ilə bağlı mən ona demək istəyirdim ki, Sovet dövründə olan baş plan 5 mərtəbəli və 9 mərtəbəli binalara hesablanmış baş plan idi. Yəni, həmin o kommunikasiya xətlərinin ağırlığı üçün həmin binalara hesablanmışdı. İndi həmin 5 mərtəbənin yanında 20 mərtəbələr tikiblər. Və həmin kanalizasiya sistemi və digər kommunikasiya şeylər ona uyğun gəlmir. Ona verilən elektrik enerjisində və s. hamısında. Və ona görə onlar hamısı qabaza planlaşdırılmalıdır ki, şey olsun. Və təbii ki, imkan vermirlər. Bu günləri hökumət heç maraqlı deyil ki, həmin istixanalar sistemi olsun. Və bu günləri Azərqaz daha çox maraqlıdır ki, daha çox adamı qaz satsın və daha çox qazansın. Və bura həmin qaza qanaat etmək, həmin qazı regionlara yönəltmək bu dövlətin hər hazır prioritetləri siyasında deyil. Hər halda şəhər böyüyür, insanların sayı artır. Bakı şəhərində və regionlarda problemlər bundan da ağırdır. Qar yağanda biz bu problemləri həm şəhərin mərkəzində, həm şəhərin ucqarlarında hiss edirik. Görün indi bölgədəkilər nə cür yaşayırlar. Beləcə, təşəkkür edirik ekspertlərimizə və biz ümid edirik ki, bu problemlərin, bu narahatlıqların səbəblərinə aydınlıq gətirə bildik bu 55 dəqiqə ərzində. Növbəti saatda, əziz dinləyicilər, beynəlxalq təşkilatları Azərbaycanda gözləyən problemlər haqqında danışacaq. Çox sağ olun.